Xankənddə Elm və Təhsil Nazirliyinin tabeliyində publik hüquqi şəxs kimi Qarabağ Universiteti yaradılacaq. Bununla bağlı Prezident İlham Əliyev sərəncam imzalayıb. Universitet tarixin mövcud olan təhsil ənənələrini yaşadacaq. Qarabağ regionunda ilk ali təhsil ocağı 1969-cu ildə Azərbaycan Pedaqoji İnstitutunun filialı kimi qurulub. Mövzunu Xankənd Pedaqoji İnstitutunun müəllimlərindən biri ilə həmsöhbət olan əməkdaşımız Rəyən Qarabağlı davam etdirəcək. 988-ci ildə. Çünki orda fevralın 12-də həmin il bu hadisələr başladı. Ermənlər töküldülər küçələrə, mitinglər. Artıq orda işləmək imkanı yox idi. Əvvəla çox belə qaddarcasına hərəkət eləyirdilər. Onlar gəlirdilər İnstitut binasının ə tövrəyə alırdılar, qışqırırdılar, nə bilim türkələr buradan reddoloğun belə şuarlar səsləndirirdilər. Bizim Azərbaycanlı tələbələr, uşaqlar da vahimə düşürdülər, qorxurdular. Belə ancaq biz buna baxmayaraq elə məcburi, yarı məcburi gəlib dərsimizi deyirdik. Həmdullo Aslanov Xankəndi Pedaqoji İnstitutunda dərs dediyi son günləri belə xatırlayır. 10 il universitetdə müəllim kimi çalışan müsahibim deyir ki, kafedra müdürü olduğu dövrdə də həm Azərbaycanlı, həm də erməni tələbələrə eyni yanaşılıb. Hətta erməni əsilli tələbələrin erməni dərəcə alması üçün Bakıya göndərirdilər. Çünki Ermənistanda onların təhsili üçün şərait yaradılmırdı. Sonda isə təhsil aldıqları universitetə qənimkəsildilər. Azərbaycanlıları sıxışdırmağa başladılar uşaqlarınları orada gəldilər, 2-3 avtobus gəldi. Elə bir bizim onlar oradan institutdan bir tər çıxardıb avtobuslara doldurup Ağdama yol asdılar. Çox çətin günlər orada biz keçirmişik bu hadisələr baş verdikdən sonra. Gəncədə bir az 1 il oldu. Sonra bizim müəllimlər buna etiraz elədilər ki, niyə Gəncəyə gəldik biz? Onlar qalıblar elə orada deyirlər. Biz ən azı Şuşaya qaydağın. Ona görə filialı köçürdülər Şuşaya. Başladı bizim Azərbaycan şöbəsi o də fəaliyyət göstərməyə. Orda fəaliyyət göstərdilər bir neçə il, sonra vəziyyət orada da gərginləşdi. Həmin filialı köçürdülər Ağdəbədi şəhərinə. Həmdulə Əslanov deyir ki, Xankəndi Pedagoji İnstitutu əvvəlcə Azərbaycan Pedagoji İnstitutunun filialı kimi 1969-cu ildən fəaliyyət göstərib, 1973-cü ildə müstəqil institut kimi fəaliyyətini davam etdirib. Qarabağ regionunda kadrların hazırlanması üçün əsas ali təhsil ocağı olub. Xocalıdan, Şuşa, Ağdərə, Ağcaqəvədə və digər regionlardan neçə-neçə tələbə Məz Xankəndi Pedagoji İnstitutunda təhsil alıb. Həmdullah müəllim onu da deyir ki, Xankəndidə Qarabağ Universitetinin yaradılması elma adamlarının öhdəliklərini artırır. Orda universitetin açılması çox böyük mədəni bir hadisədir bizim Azərbaycan xalqının tarixində. Azərbaycanın bütün ziyallarının boynuna düşən bir vəzifədir ki, ora hər tərəfli yardım eləsinlər. İstər kadr hazırlığı ilə, istər maddi-texniki bazasına, nə bilim nə imkan varsa onu eləmək bizim hamımızın borcudur. Qarabağ Universiteti yenidən Qarabağımızın inkişafına böyük töhfə verəcək. Ali təhsil müəssisəsi regionun sosial iqtisadi ehtiyacına uyğun yüksək ixtisaslı kadr tələbatını ödəməklə tarixə mövcud olan təhsil ənənələrini də yaşadacaq. Uzun illərdən sonra mühazirələrdə tarixi zəfər tədris ediləcək. Rəya Qarabağlı Çingizqəniyev, Az TV xəbər. Davam edirik. Ümid hər zaman diri tutmaq üçün inanmaq və çalışmaq şərtidir. Hindistanlı xilas edicilər də belə etdilər. Onlar çökən tuneldə 17 gündür kömək gözləyən 41 işçiyə nəhayət çata biliblər. Zərər çəkənlər 90 santimetr genişliyindəki qorudan təkərli xərək vasitəsi ilə xilas ediliblər. Onların səhhətinin qənaətbəxş olduğu bildirilir. Xatırladıq ki, Noyabrın 12-sində Uttarakhand ştatında inşa edilən tunelin bir qisminin çökməsi nəticəsində onlarla işçi yerin altında köməksiz qalmışdı. Onların xilas edilməsi üçün ə